Kanalımıza hoş gelmişsiniz. Hörmətli izleyiciler, sizden xahişim videonu izlerken beğeni fikirlerinizi yazın. Önceden teşekkürümüzü bildiririk. Birleşmiş Ştatlar nəşrinin iddiasına göre, Azərbaycanın Ermənistanın cənubunu ve Zəngəzur dəhlizini zorla ələ keçirməsi perspektivinə baxmayaraq, Bakı çox güman ki, Ermənistanı sazişlə razılaşmağa məcbur etmək üçün İrəvanı nisbətən kiçik ərazi müdaxilələri və sərhədyanı atəşə məruz qoyacaq. Həmçinin məqalədə Apolitico nəşrinin artıq təksib edilən iddiasına, Bidenin kongresmenlərə yaxın həftələrdə Azərbaycanın Ermənistanın cənubuna işğalı ehtimalı ənə diqqət yetirilib. Bildirilib ki, bu bəyanatlar Ermənistanın Avropa Birliyinə yeni təyin olunmuş səfiri Tigran Balayanın oktyabrın 8-də Azərbaycanın Ermənistana bir neçə həftə ərzində müdaxiləsi ilə bağlı təhlükə ənin olduğunu deməsindən sonraya təsadüf edir.